Azərbaycanın xalq artisti, tanınmış kino rejissor və ssenarist Eldar Quliyevin vəfatı ilə bağlı tanınmış ictimai xadimlər xatirələrini Real TV ilə bölüşdülər. Çox yaxın əziz dostum Eldar Quliyevin ölüm xəbərini çox dərin kədər hissi ilə qarşıladım. Gənclik dostları idi. Bir yerdə işləməyimiz nəsib olmasa da bir-birimizi çox yaxşı başa düşürdük. Bir-birimizin yaradıcılığına çox diqqətlə yanaşırdı. Və Eldar bizim kinomuz üçün çox böyük işlər görmüş, çox gözəl bir sənətkarı deyil. Mənə elə gəlir ki, Eldarın ən yaxşı filmləri onun vaxtı ilə Rüstəmin ssenarist əsasında çəkdiyi elə birinci bədii filmi idi bir cənub şəhərində. Ondan sonra o Ənvər Mürətanovun ssenarisi əsasında Babət kimi monumental bir film çəkdi. Var olun qızlar filmində mənə bir aktyor kimi rejissor rolündə də çəkmişdi. Dünyadan möhtəşəm rejissor, həyatımın hər bir anından bağlı olduğu gözəl dostum köçdü. Mən onun ilk filmində bir cənub şəhərində çəkilmişəm. Daha sonra isə ardıcı olaraq bir neçə filmində əsas müsahibə, Babək, Nizami, bizi bağışlayan yolu almışam. O böyük insan, böyük rejissor, böyük dost olub. Tali elə gətirdi ki, biz öz dostluğumuza hələ uşaq yaşlarında bağçadan başladıq. Sonra o mənim nigah şahidim oldu. Beləliklə biz həyatımızın bütün pillələrini birlikdə qalxmışıq. Əlbəttə bu mənim üçün böyük dərddir. Çünki həyatdan yalnız bir insan deyil, həm də böyük dost köçüb. Eldar Quliyevlə uzun müddət bir yerdə çalışmışıq. Mən onun filmlərinin musiqi yazmışam. O, kinostudiyada olduğumuz zaman demək olar ki, hər gün bizim studiyaydı. Mən onun Rafiq Babayevlə onun dostluğunu çox gözəl xatırlayıram. Və tez-tez bizim studiyaya gəlirdi və Rafiq dünyasını dəyişəndən sonra da artıq biz bir yerdə çox çalışırdıq. Bəzi layihələri bir yerdə eləyirdik. Həm Bakıda, həm Azərbaycan hüdudlarından kənarda. Əlbəttə ki, çox ağır itkidir, çox böyük sənətkar, çox savadlı, çox böyük informasiya malik, peşəkar bir sənətkar, kənar rejissor. Azərbaycan kinosunda, Azərbaycan mədəniyyətində özünə məxsus xidmətləri, öz məxsus huzu olan bir insan. Xatırladaq ki, Azərbaycanın xalq artisti, tanınmış kino rejissor və ssenarist Eldar Quliyev uzun sürən xəstəlikdən sonra 80 yaşında vəfat edib.